Sizi şəhərimizin ən gözəl mağazalarından olan Asus Brand Store-dan salamlayıram. İstəyirəm bugün sizə Asus Brand'in premium segmentli yeni 2021-ci il ROG Zephyrus ailəsinin modelləri barədə danışım. ROG Zephyrus ailəsi ilk dəfə olaraq bazara 2017-ci ildə təqdim edilmişdir və bir neçə modeldən ibarətdir. ROG Zephyrus modelləri Asus'un digər ROG modellərinə xüsusi orijinal fərqli dizaynı, innovativ üstünlükləri və maksimum performansı ilə seçilir. Məsələn, Anime Matrix funksiyası, klaviaturan üzərində ikinci ekran kimi özelliklər məhz Zephyrus modellərindədir. Zephyrus modellərinin hədəf kütləsi əsasən innovativ oyuncular, kreatorlar və yaradıcı insanlardır. Bugün isə sizə 2021-ci ilin ROG Zephyrus ailəsindən 3 model haqqında danışacağım. ROG Zephyrus G14, ROG Zephyrus G15, ROG Zephyrus M16. İlk öncə 2021-ci ilin ROG Zephyrus G14 modelindən başlayaq. Modelin dizaynı əvvəlki G14 modelinin dizaynı ilə demək olar ki, birə-bir eynidir. Sadəcə yeni modeldə üst qabaqdakı xətlər biraz fərqlidir. Hazırda satışda olan G14 daha üstün parametrlərlə gəlir. Prosessor AMD Ryzen 7 5800HS, ekran 14 düyüm Full HD 144Hz, sRGB 100%, RAM 16 GB, SSD 512 GB, video kart RTX 3050 Ti 4 GB. G14 modelinin əsas özelliklerinden biri de Anime Matrix funksiyasının olmasıdır. İstifadəçi bu funksiyanın köməklə istənilən yazı, şəkil, animasiyanı notebookun üst qapağında canlandıra bilər. ROG Zephyrus G14 öz sinifində güclü prosesor və Nvidia GeForce RTX 3050 Ti video kartına görə ilk 14 düyümlük oyun notebooklarındandır. Modelin ekran göstəricilərinin kifayət qədər yüksək olması həm oyuncular, həm də yaradıcı insanlar üçün əlverişlidir. Hazırda ASTEC-də satışda olan 2021-ci ilin G14 modeli budur və əlbəttə daha üstün parametrlərlə olan versiyalarda satışda var. İndi isə keçək ROG Zephyrus G15 modelinə. Yenə də möhtəşəm dizayn. Tamamilə mat sət onu öz sinifində olan digər bütün notebooklardan fərqləndirir, modelə daha bir özəllik qatır. 2020-ci ilin G15 modelinin çəkisi 2,1 kg, 2021-ci ilin G15-ində isə 1,9 kg-dır. Buna səbəb isə yeni modeldə ekran çərçivələrinin daha nazik olmasıdır. Çərçivənin qalınlığı cəmi 4,6 mm-dir. Ekran gövdə nisbəti isə 85%-dir. Ekranın 180 dərəcə açılması istifadəçilərə daha bir komfort yaradır. Əlavə olaraq G15 modelində barmaq izi skaneri, işıqlı klaviatura var. Klaviaturada oxlar olduqca geniş yerləşdirilib. Touchpad isə kifayət qədər böyükdür. Modelin parametrləri olduqca yüksəkdir. Prosessor AMD Ryzen 7 5800HS, ekran 15,6 düyüm, QHD 2560x1440 nisbəti, 165 Hz 3ms, RAM 16 GB, SSD 512 GB, video kart RTX 3080 8 GB'dır. Zephyrus G14 modelindən fərqli olaraq, G15 modelində ekran yeniləmə sürəti 165 Hz 3ms, ekran keyfiyyəti 2K, video kart isə Nvidia GeForce RTX 3080 8 GB'dır. Deməli bu model sırf peşəkar kompüter oyunçuları, güclü proqramlarda işləyən memarlar, dizaynerlər, eləcə də yaradıcı insanlar üçün əla seçimdir. Hə, indisə növbə gəlib çatdı əsərimizin sözün əsl mənasında qəhrəmanına. 2021-ci ilin yeni ROG Zephyrus M16 modelinə. Dizaynı bir sözlə mükəmməldir. Off-black mistik rəngi modelə xüsusi bir gözəllik qatır. Modelin orijinallığı onun ekran ölçüsünün 16 düyüm olmasıdır. Dünyada ilk təqdim olmuş 16 düyümlü oyun notebookudur. Üst qapağı alüminiumdur. Ekran gövdə nisbəti 94% və ilk 4 tərəfli nazik çərçivəli oyun notebookudur. Daha kəskin, rəngli, işıqlı perforasiyalar. Bu modeldə üst qapağın dizaynı G15 modelindən seçilir. Sadəcə möhtəşəmdir. Notebookun ekranı 180 dərəcə açılır. Qapaq açıldıqda notebookun alt hissəsi havaya qalxır, bu da havalanmaq üçün olduqca vacibdir. Ekran 16 düyüm olmasına baxmayaraq, çəkisi G15 modelində olduğu kimi cəmi 1,9 kg-dır. Klaviaturada düymələr çox yumuşaqdır və kifayət qədər bir-birindən aralıdır. Oxlar isə çox iridir.
Bu da hər bir istifadəçi üçün istər oyunlarda, istər qrafik proqramlarda, istərsə də gündəlik işlərdə olduqca rahatdır. Nəzərə alsaq ki, ROG modellərin əksəriyyətində, eləcə də az öncə təqdim etdiyim G14-G15 modelində web kamera yoxdur, amma ROG Zephyrus M16 modelində web kameranın olması modelə xüsusi bir özəllik qatır. Həmçinin parmaq izi skaneri, işıqlı klaviatura, daha böyük touchpad və 6 speaker. Soyutma sistemi isə sadəcə mükəmməldir. Hazırda sizə təqdim etdiyim modelin ASTEC-də olan parametrləri belədir. Prosessor Intel Core i7 11800H, ekran 16 dim, 2560x1600 nisbəti, sRGB 100%, 165 Hz 3ms, RAM 16 GB, SSD 512 GB, video kart RTX 3078 GB, batareya isə 90 Watt. M16 modeli Intel prosesorla gəlir. Halbuki G14 və G15 modellərində AMD Ryzen 7 idi. Hər üç model öz ekran ölçülərinə görə bir-birindən fərqlənir. 14, 15.6 və 16 ekran. G15 modelində ekran göstəricisi 2K, M16-da isə 2.5K sRGB 100%. Yəni, rənglərlə işləyən yaradıcı insanlar üçün bu əlbəttə önəmli bir xüsusiyyətdir. G14 modelində video kart RTX 3050 Ti 4 GB, G15 modelində RTX 3088 GB, M16 modelində isə 3078 GB-dır. Creatorlar, yaradıcı insanlar, əsl gamerlar. Möhtəşəm Zephyrus modelləri məhz sizin üçün hazırlanıb. Oyunlarda və qrafik proqramlarda performansına dair səhnələr vermədik. Aydındır ki, belə video kart və ekran göstəriciləri ilə həm oyunlarda, həm də qrafik proqramlarda maksimum performans almaq mümkün olacaq. Sonda qeyd edim ki, ASTEC-də bir kart və tam kart da keçərlidir. 18 ay dək faizsiz taksitlərə bölə bilərsiniz. Ümid edirik ki, icmalımızı bəyəndiniz. Şərhlərinizi gözləyirik. Hələlik.